سبيل الدموع سبيل مريح تنهد يا صاحي كي تستريح وبث الدعاء الخفي الصريح يسعك الفضاء الرحيم الفسيح سبيل الدموع سبيل مريح تنهد يا صاحي كي تستريح وبث الدعاء الخفي. Hər kəs xoş gördük. Mən pesnik Ramiz Fidayev. Sizlərə bugün Maçdağda daha öncə yığdığımız manqalın tamamlama işləri yekunlaşdıqdan sonrakı halını həm çəkib sizlərlə paylaşmaq istəyirik, həm də bəzi incə detalları sizlərə izah edəcəyik. Həmişəkindən fərqli olaraq bu dəfə besetkamızda manqal kompleksi ilə bərabər həm də kamin yığmışıq. Mən sizə hər birini, yəni bu ümumi bir-birini bağlayan detallar olduğu üçün hər biri haqqında ümumi məlumat verəcəm. Yəni manqal kompleksi haqqında da, kamin haqqında da və ümumi besetka haqqında da, yəni quruluşu, çünki bəzi müştərilərə maraqlı olur. Nəyi, harda, necə olunur? Yəni manqaldan əlavə olaraq besetka haqqında da informasiyaya sahib olmaq istəyirlər. Yəni ümumi bir məlumat da verəcəyik. Ona görə mütləq videomuzu sona qədər izləməyə çalışın. Keçək manqal. Manqalımız 6 metr məsafədə yerləşib, uzunluq 6 metrdir. Manqal, kürə, dördgöz qaz, moyka və stol. Moyka ilə dördgöz qazın arasında yenə işçi stolu məsafə saxlamışıq. Ümumən belə 5 komponentdən ibarətdir. Deməli, manqalımızın gövdə hissəsi 1.60 enindədir. 21 şişlik nəzərdə tutulub. Ümumən belə manqallar əsas etibarilə iki ölçüdə olur. 1.40 ölçüsündə 1 metr 40 sm və 1 metr 60 sm uzunluğunda. 17 şişlik 1.40 uzunluqda olur. 1.60 uzunluqda isə 21 şiş yerləşdirmək mümkündür. Bizim manqalımız da 1.60 uzunluğunda böyük manqaldır. 21 şişlik nəzərdə tutulub, arkalı modeldir. İçərisində farsunka və axşamlar istifadə edə bilmək üçün 2 ədəd də işıq quraşdırılıb. Manqalımızda şiş yeri xüsusi yonulub və burada bir məsələni izah eləmək istəyirik ki, şiş yeri xüsusi hazırlanıb. Yəni şişi həm vertikal, həm də horizontal vəziyyətdə istifadə edə bilərsiniz. Yəni tikələrin hər tərəfinin bişməsi üçün əslində 6 istiqamətdə həm bu formada gördüyünüz bütün formalar həm çəpinə bütün hallarda istifadə edə bilərsiniz. Yəni bu istifadəçi rahatlığı üçün çox önəmli bir nüansdır. Kürəmizi ayrı yığmışıq. Kürənin ayrı yığılmağı həm istifadəçi rahatlığı üçün, həm də ki, kürənin potensialını artırmaq üçün daha məqsədə uyğundur. Biz də kürəmizi ayrı yığdığımız üçün yenə ölçülərimiz böyükdür, böyük götürmüşük. İç hissəsi 70-in 92-yədir. Yəni normal halda manqalla bərabər olduğu variantdan təqribən 2 dəfə daha böyükdür ölçüləri. Gördüyünüz kimi istifadə olunub kürə və 6 ay bundan öncə təhvil verilmiş işdir. Yəni hər bir komponent ayrılıqda istifadə olunub. Kürəmizin baca sistemi 25 sm diametrində boru ilə yığılıb. Baca təyinatı, fırının ümumiyyətlə təyinatı həm odun, həm də qazla nəzərdə tutulub. Bunun fərqi nədir əslində? Əgər kürənin təyinatı odunla nəzərdə tutulursa, bu o deməkdir ki, qazla rahatlıqla işləyə biləcək. Yəni odun yanarkən onun odundan ayrılan tüstünün miqdarı çox olduğundan, qazla yanarkənsə az olduğundan, odunla əgər təyin olunubsa, nəzərdə tutulubsa, o rahatlıqla qazla işləyəcək. Amma qazla nəzərdə tutulubsa, sadəcə qazla nəzərdə tutulubsa, onda odun istifadə etdikdə onun baca sistemində problem yarana bilər. Kürəmizin üstü aqnepor daşdan hazırlanmış qabançiklərlə örtülüb. Dediyimiz kimi 2 dənə farsunka qoymuşuq. Təzyiq bərabər paylansın deyə. Uzun məsafə olanda təzyiq düşür.
farsonkanın bir tərəfində alovcur yanır, digər tərəfində zəif olur. Amma iki tərəfə də bərabər paylayanda və injektor qoyduqda, yəni alışmanı sürətləndirmək üçün, oksigenlə qazı qarışdırmaq üçün biz injektor qoyuruq bu hissədə. Məsləhət görürük ki, mütləq injektor qoyulsun ki, içəridə hiss eləməsin alışma. Qaz turbalarını da, yəni xətlərini də bacardığımız qədər tövsiyə edirik ki, yəni elə nəzərdə tuturuq ki, yəni gizlənsin, yəni açıqda görünməsin də. Ona görə aşağı hissədən çəkmişik. Məsəl üçün, burada baxsaqsan kosmetika cəhətdən yəni onun əskiliklərini tamamlamaq lazımdır. Yəni qaz turbasının məsələn də necə gəldiyini biz aşağı hissədən gətirmişik, nəzərdə tutmuşuq, qabaqcadan yerini qoymuşuq. Sol tərəfdə də yəni kürənin böyük hissəsində məsələn bilinmir ki, orada qaz farsonkası var. Həmin hissədə yerləşdirmişik. Dediyimiz kimi bəzi nüanslar var ki, misal üçün, yəni planlı şəkildə olanda hər bir detal öz yerində olur. Biz qabaqcadan məsələn planlı şəkildə müştəri ilə nə, harda, necə olacaq, bunların hamısını təyin elədiyimizdən heç bir problem, yəni sonradan yaşanmır. Misal üçün bu hissəni ən önəmli nüanslardan biri nədir? Manqal hissədə yəni bu komponentlərin yeri təyin olunanda bunlar rastgələ təyin olunmaması lazımdır. Yəni istifadəçi növbəti mərhələdə nəyi hardan necə götürəcəyini optimal şəkildə eləməlidir. Məsələn, manqalın yanındasınız, əlinizdə nəsə var. Mütləq bunu ya sağa, ya sola qoymalısınız. Və yaxud da moykada nəsə əlinizdən götürürsünüz, bunu sağda, solda mütləq bir yer olması lazımdır ki, istifadəçi üçün rahatlıq olsun. Və yaxud da dördgöz qazı götürdünüz, mütləq yanımızda istifadəçi yeri olması lazımdır. Yəni bu bölgüləri elədikdə müəyyən bir qanuna uyğunluğu olması lazımdır. Və məsələn, kürədən nəsə götürdünüz, mütləq yaxınlıqda stol hissi olması lazımdır. Məsələn, bu qraniti keçən dəfə qeyd eləmişdik, orada yarımçıq idi. Amma burada məsələn tam praktik olaraq görə bilərsiniz. Məsələn, buradan nəsə götürdünüz, yağlı bir şey, düşdü bu səthə, sonra rahatlıqla sildiniz. Məsələn, ləkə, batıq yoxdur. Amma aqnepor daşın özü maçalka kimidir. Üzərinə ləkə düşərsə, hopur onun canına. Sonra onu nə qədər də sürtsəz, oradan o ləkə çıxmır. Eyni şeyi manqalın qabağında eləmişik. Buradan şişi götürdükdə tikədən yağ nəsə düşdüsə, çox rahatlıqla sonra onu silə bilirsiniz. Heç bir ləkə falan heç nədə qalmır. Yəni bu hissələr hamısına baxa bilərsiniz, simmetrikdir. Yəni simmetrik dedikdə ola bilsin yanlış anlaşılsın. Siz baxsaz məsələn bu hissədən aşağı hissədən baca hissənin uc hissəsinə qədər hər bir daşın sağı, solu, ölçülər və kəsintilər hamısı simmetrik qalır. Ta uca qədər. Yəni arka hissədən məsələn baxa bilərsiniz. Yəni bu yəni qanuna uyğunluğu gözləmişik. Yenə kardan hissələr aval yonulub çıxarılıb. Yəni o incəliyə, dəqiqliyə fikir verilib. Düz hissəsindən baxa bilərsiniz bu hissədən. Demək, kürəmizin qabaq tərəfində olan bütün bu daşlar da görürsünüz, arkalı formada kəsilib. Bu daşlar heç biri hazır deyil. Yəni biz simmetrik olaraq dediyimizdə bütün ən önəmli şey bunun sağı ilə solunun hər ikisinin yəni eyni ölçüdə, eyni quruluşda, eyni dizaynda olmasıdır. Yəni bunların hər biri aqnepor daşdan, adi aqnepor daşlardan, böyük daşlardan yonulub bu formaya salınıb. Diqqətlə baxsaz, görərsiniz hər biri incə işlənilib. Yəni ölçülərə tam riayət olunub ki, yəni nəticə tam simmetrik olsun. Kürəmizin yəni bu arkalı olmasını qorumaq, yəni bu gözəllik cəhətdən yəni çox önəmli. Gördüyünüz bütün bu materiallar da və aksesuarlar da Novxanada yerləşən Oda Davamlı Materiallar mağazasından əldə edilib. İstəyən əlaqə saxlayıb ora müraciət edə bilər. Digər bir məsələ də qeyd edək ki, manqal əgər planlı şəkildə yığılarsa, yəni qaz, su, elektrik xəttləri hamısı öz yerində olur. Növbəti mərhələdə nəyinsə yerini dəyişmək, dağıtmaq, çünki təmir getdikdən sonra müdaxilə eləmək nəyəsə çox çətin olur. Bu istənilən bu kommunal xəttlərin hər biri qaz olsun, elektrik olsun və yaxud da su xəttləri olsun. Ona görə planlı şəkildə öncədən layihənin tərtib olunması, BST tikilərkən
hansı formada olacağı, nəyin harda yerləşəcəyini qabaqcadan planladıqda növbəti mərhələlərdə yəni həm iş optimal olur, bir işi siz 2-3 iş etməmiş olursunuz. Burada baxsaz məsələn hər bir stol hissənin qarşısında məsələn burada kutsafel içərinin manqalın içinin işığını söndürüb yandırmaq üçün də 2 dənə rozetka qoymuşuq. Məsələn adam samavarını qoşur, tefalını qoşur, telefonunu zaryadkaya qoşa bilər. Yay bisetkasıdır təyinatı həm yay qış üçün, yəni istənilən vaxt qulağını qəbul edə bilər. Məsələn bu ölçüləri elə götürmüşük ki, ortada olan ölçü həm moyka, həm dörtköz qazı üçün istifadə olunsun, həm də kürədə istifadə edərkən əlinizə nəsə olarsa onu qoya bilməyiniz üçündür və onun qarşısında bütün bu elektrik xətlərini planlı şəkildə tam mərkəzə salmışıq ki, burada qoşularkən rahat istifadə edə bilərsiniz deyə. Və yaxud da dörtköz qazın alt hissəsində öncədən planlı şəkildə qoymuşuq. Qazın zajqalkasını alışdıra bilmək üçün elektrik xətti qoymuşuq. Görürsünüz, o daşda kəsilib salınıb ora. Yəni qaz xətti də həmçinin qaz xətti aşağı hissədən sərgəli şəkildə gəlib. Yəni hər şeyi qabaqcadan nəzərə alanda yəni hər şey optimal olur, rahat olur. Heç bir narahatçılıq yaranmır sonra kimi. Hər zaman qeyd etdiyimiz kimi bizdə qranit hissənin altının hansı formada olması önəmlidir. Biz qranitin altını betonluyuruq. Ona görə qranit qoyulduqda üstündə istəsəz ağır şüşə qoya bilərsiniz, kötün üstündə ətdə doğraya bilərsiniz. Yəni heç bir problem yaratmır. Amma altı boş olarsa, üstünə nəsə ağır bir şey vursaz, yəni bu ölçüdə bir qranitin ağırlıq mərkəzinə nəsə dəysə, yəni böyük ehtimalla o qranit qırılacaq. Gördüyünüz kimi burada müştəri kötüyü də qoyub, istifadə də eləyib. Yəni heç bir problem, narahatçılıq olmayıb, qranit salamatdır, hər şey yerindədir. Kamenimiz təqribən 100 kvadrat yeri qızdıra biləcək potensialda yığılıb və ümumən besetkamız həm yay, həm də qış üçün nəzərdə tutulub. Çünki cam balkonla tənzimlənir. Kamenimiz manqal kompleksi olmasa belə, yəni içəriyə dekorativ olaraq, yəni gözəllik baxımından, yəni tamamlayıcı bir detaldır. Yəni o kamin manqal olmasa belə yenə də tək başına, yəni içərini aksesuar olaraq tamamlaya biləcək gözəllikdədir. Kamenimizin üzərindəki olan bütün detallar da yenə məsələn aşağı hissədə odunluqdur, gövdə hissə kamera hissəsidir. Yəni 6 ay müddətində tam istifadə olunub. Yəni qətiyyən bu hissələrdə gördüyünüz kimi heç bir his, pas, nəsə ləkə, heç bir şey yoxdur. Sanki yəni təzə təhvil vermişik. Üzərindəki bütün detallar adi aqnepor, düzbucaqlı aqnepor daşlar ki yoxdur. Bu daşlar 23 santını 11 yarımı olan standart daşlar. Bütün bu detallar hamısı o daşlardan yonulub bu formaya salınıb. Yəni heç bir detal hazır deyil. Yəni bir var hansısa bir detalı kəsib formaya salıb qoyursan yerinə. Bir var ki, yəni hansısa bir düzbucaqlı bir daşdan formalı bir detal yonub qoyursan. Digər məsələn işlərdə kafel, metal ustaları olsun və yaxud da aqlay ustaları olsun. Onlarda prosedur necədir? Detallar var, sadəcə yerə ölçülərə uyğun kəsilib yerinə qoyulur. Amma bizim işlərdə bütün detallar gərək əllə yonula, düzbucaqlı daş detalı özü ustanın özünün düzəltməsi lazımdır. Sonra da ikinci mərhələ olaraq onu yerinə quraşdırması. Əlavə olaraq da bisetka haqqında da bəzi məlumatları verək ki, bəzi müştərilərimiz bisetka haqqında da informasiya sahib olmaq istəyirlər. O baxımdan istədiyi onları da paylaşaq. Demək, hal-hazırda olan bisetkanın ölçüləri 5 metrənin 11 metrəyədir. Bisetka həm yay, həm də qış üçün nəzərdə tutulub, yəni açıq deyil. Pəncərələri böyük plastik pəncərələrlə bağlanılıb, yayda açılıb, açıq hava şəraiti əldə edilir. Yer hissə taxta görünümlü metlaqlar vurulub, yuxarı hissə taxta ilə apşifka olunub, dekorativ lüstrlar asılıb, polu isti pol olaraq, atopleniya sistemində əlavə olaraq çəkilib.
Divar hissələr isə qırmızı rəngdə qabançiklərlə vurulmuşdur. Hə? Belə dəyərli izləyicilər, istədik sizlərlə bu əl işimizi də çəkib paylaşaq. İnşallah növbəti videolarımızda rus pesi olsun, təndirlər olsun, onlar haqqında da detallı videolar çəkib sizlərlə paylaşacağıq. Əgər videolarımızı təqib etmək istəyirsinizsə, səhifəmizə abunə olmağı unutmayın. Abunə olan yoldaşlara öncədən təşəkkür edirik. Növbəti videolarda görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.